Salam əziz dostlar, necəsiz? Bu gün yeni bir videoyu, partlayış bir dənə videoya qarşınızdayam. TikTokun ən gülməli, necə deyim, TikTok videoları izləyəcəyik. Həm gülməli, həm əyləncəli, həm maraqlı, həm ağlamalı, həm biabırçılıq. Belə bir TikTok videolar var məndə. Dedim onları sizlər üçün hazırlayayım. Mən də özüm baxaq da bir. TikToka belə çox girmirəm. Elə belə sizlər üçün dedim bir dənə video çəkim. İnşallah siz də kanalımıza bir dənə abunə olun. 1K-ya çox az qalıb. Hardasa 150 abunə falan qalıb, 1K olaq. Videoya da like qoyun ki getdi video. Aha, ilk video bığlı paçan. Bığlı qaqaş. Hər şey yaxşı idi, bir dənə bığlarını qıxsaydı qəşəng olardı. Bığları körləyir onun vidini. Çünki başı keçəldi axı ona görə. Aha, bu kimdir? O dağlarda gəzən oğlan. Dədən pazladığı vaxt uşaqlar yığın məhliyə çıxar. 8 saat, 9 saat uşaqlar da simenlə işləyirlər. Onu öz aralarında düzüb qoşurlar. Kameraya necə Fix baxır maaş isə yetimə. ən aşağı maaş Nənə, sən kameraya çəkirəm. Bak yerden. Galet geldi durun. Uşaq indi deyir ki, mən nə qələt elədim nənəmin videosunu çəkdim. Etdi o birinə. Sünnətində, öz sünnətində ağlayan insan olmuşam. Öz sünnətində. Ahmet hamı ağlayırdı, zalim oğludur. Əslində hamı ağlayırdı, otur aşağı görə. Arı kimi gülün şirinə qonmuşam. Savadı, qaqaşın savadı 100% yerindədir. Gələcəyi var ha onun. Bu gedişlə gələcəyi var. Verilişdə o sözü deyibsə gələcəyi var 100%. Qızlar domino oynayanda, oğlanlar domino oynayanda. Real qaqaş, real. Geçdik ovruna. Kimsə həyatıma müdaxilə edəndə mən. Aşık. Ha sen kimsen burada şey Bilgi. rejisörlük ediyorsun? Kimsin sen? Sakit ol. Yok niye rejisörlük ediyorsun? Mırt videolar doludur özümün. Geçdik ovruna. Amerika Birləşmiş Ştatlarının 2 dənə ştatı var. O boyda Amerika Birləşmiş Ştatlarının 2 dənə ştatı var. Ya işte. Hansılardır? BMT. BMT, Sonra MTN. MTN, Bir de neydi? Aş. Aş, Ha, yok aşkına Aş. Mırt videolar doludur yəni. Rafadan Tayfa qəhrəmanı, Basir amca, o zaman vəhşi, buna qayrı. Yorum sahibi yazıb ki, qarın Azərbaycanca da bilir bu. Bilərsən. O bizim Əri Basir amca. Nə yaxşı ağacı gördü oradan. Vəhşi. Basir amca boynunu qoydu özünə. Boynum kırıldı var ya nənə. Aha, kolonkanın içinə su girmişdi, çıxdı çox soyuq. Səhər məni öldürəcək tək bilir. Keşfiyyətdə dolu deyə bu video özümə. Neçə yaşın var? 37, 80, 80, 30, 30. Bütün rəqəmləri deyəcək qardaş Allah. Saçdım da. Kucu kucuma gel, seni maç maç eləyəcəm. Kucuma gel, seni kuzu balası eləyəcəm. Düşük videolar efirdədir. O, Selicən 1 3 diz. Geçdik o günə. Kölgəniz nə rəngdədir? Qara rəngdə. Dəqiq, Kölgənin rəngi olmur. dəqiq, Ağ rəngdə. dəqiq. Telefonu tapan adam, ürəklər, interneti tapan adam. Böyük Allah sizi hər vaxt nəzərdən qorusun. Deyir ki, sağ olsaydınız, babat qonaqlıq verərdim sizə. Məndən çox evdə siyad edirlər. Ay qaqa, nənəm sizi söylər. Söyür ha. Sizə xoş gün nəsib etsin, sizi şərdən qorusun. Yenə çıxdı bu kəşfiyyat davama. İnandım ayrılığa, inandım ayrılığa. Eşqimi sənə bu qədər. Trend oldu özüm. Gələn ağzınıza, yaxım sizin ağzınıza, ağzınızı açım sizin, başım soxum ağzınıza. Ağzınızda ölürəm, içindəki ruhunuzu görürəm. Girim sizin ruhunuza, ruhlar mənə yad deyil. Onlar sizdən şad deyil. Gəzişirlər, əlləşirlər. Tikim sözü ad deyil. Ağzı tikik az deyil. Tüpürə-tüpürə danışmaqla, tüpürə-tüpürə danışmaqla ağzı sökük yaz deyir. İstəyirsən ana olasan. Yox, ata olmaq istəyirəm, ata. Sən çaşmaz idin ey dost, canan səni çaşdır. Mən Zarafatçıl qrup. Elə gör necə olacaq. Gör mikrofonu ver. Sən Allah verdi sana lan. Ver ud. Ay sən danış indi. Ha bırakma. Bir yandan da Eyledin, ürəyimlə, ürəyimlə oynadın. Mənə yalan söyledin, söyledin, söyledin. Aa, bu nə videolarda la çəkirlər. Mən utanıram ha bunlar yerinə özümə. Bu məktəbin açarı kimdə olur? Mübarizin uşağın atasında. Mübarizin uşağının atasında. Nəsə beynim error verdi, ancaq tutdum temanı. Nə demək istəyirdi bildim. Getdi onu. Çiçek açtı, gül oldu, gül oldu. Ürəyi getdi bunun. Niyə Elgiz? Mənim gələcəyim var, mənim uşaqlarımın gələcəyi var. Ən azından bu YouTube'lara düşür, efirə düşür. O fikirləşmir ki, qeyrətli kişi. Siridi poet avtoritet ya isti beniz Qoydu şilləni kişinin başını yetim. Şoferə saxla deməyə utandığım üçün başqa şəhərə gedirəm. Toyuq dönəri yoxsa ət dönəri? Kotlet çörək. Şirin ləqəbi ilə tanınan Nicat Rəhimov qarşısına çıxan dilənçiyə 20 qəpik verib. Həri. Dünyanın ən sürətli kitab oxuyan adamı. Amma mənə çatmır. Belə eləməyin nə var ki? Belə oxumaq olur da. Belə kitab oxuyurlar. Qaz ver. Sən Motoru əvəz eləyir qardaş. ver qaz ver. Sizdən istəyim aşağıdan kanalımıza abunə olmağınızdır. 1K-ya vallah az qalıb. 1K eləyək də heç olmasa deyirəm. Məqsədim 1K. 1K abunəçidir. 1K olaq, sonra videolar, daha maraqlı videolar gələcək, daha maraqlı. Özünüz şahid olacaqsınız 1K olduqdan sonra. Bu arada nəzərinizə çatdırım ki, sual-cavab videosu keçirmək istəyirəm. Nəsə sualı olan komment bölməsində, rəy bölməsində yaza bilər. 1000 abunəçiyə özəl sual-cavab videosu gələcək. O da ki 1000 abunəçi olanda. İnşallah Allah qoysa 1000 abunəçi olarıq, videolar gələcək. Sağ olun uşaqlar.